Salam, hər vaxtınız xeyir olsun. Bu günlərin faiziyyat məsələlərdən bir neçə məsələnin həllinə baxacağıq. Qeyd edim ki, bunu mən öz abituriyentim üçün hazırlayıram, sizin üçün də paylaşıram, baxarsınız. Deməli, istəsəz faydalanarsınız. 36-dan başlayaq. 36-dan sonra şeylər biraz ağır formatlardır. Elə ona baxaq 36-dan sonrakilərə. 36 nömrə misal. Deyil, iki rəqəmli ədədin. İki rəqəmli, ümumiyyətlə bir şey deyim sizə. Faiz məsələlərini addım-addım işləyin. İki rəqəmli ədədin 20%-i. Vur 20% bölək 100. Onun rəqəmlərinin cəminə bərabərdir. Yəni, rəqəmlərin də cəmi plus B-dir də. Bu ədədi tapın. Yəni, bizdən soruşulan, bax, bu ədəddir. Bu ədədi tapın, deyir. Bu ədədi tapın. Gəl, indi bunu sadələşdirək. 20 ilə 100 gedəcək. Aşağıda məxrəzdə qalacaq 5. AB üst xətti necə açırdıq? 10A plus B bölünsün 5 bərabərdir A plus B. Bunu da çarpaz vuraq. 10A plus B bərabərdir 5A plus 5B. Bunu da sadələşdirsək, 5A-nı keçirsək sola, B-ni keçirsək sağa. Nə olacaq? Olacaq 5A bərabərdir 4B. Bizə natural ədədlərdən keçmişik ki, bu tipdə olanda A bərabərdir olur 4-ün misilləri, B də bərabərdir 5-in misilləri və bizdə A-la B təbii ki, iki rəqəmli ədəddir, naturaldır. Ona görə burada biz K bərabərdir 1 halına baxacaq. K bərabərdir 1 halına. Yəni, A bərabərdir 4, B bərabərdir 5. İndi bizə nə deyir? Bu ədədi tapın. Yəni, AB ədədini tapın. AB ədədi də AB üstü xətt nəyə bərabərdir? A-nın yerinə durub 4, B-nin yerinə durub 5. Yəni, 45-ə. Vəssalam, belə. Sonra 37-dir ki, rəqəmlə dedin 16%, 10 rəqəmlərin cəminə bərabərdir. Yenə də eyni şeydir. 38-ə baxaq. 38-ə görək bizə nə deyir? 38. 40 manat dəyəri olan çaydan 15% endirimlə satılır. Deməli, çaydanın qiyməti 40 manat, 15% endirimlə satılır. Gəl gör, bu nə qədər endirimlə satılır? Yəni, 40-ın 15%-ini tapacaq. Bölünsün 100, 0-lar gedir. Bu 10-dan 4 gedir. 2-yə burada qalır, 2 burada qalır, 5. 5-dən də bu 5 gedir, burada qalır, 3. Bərabərdir, nə olur? Olur 6. Deməli. Deməli, 40-ın 15% oldu 6. Bu da deyir ki, 15% endirimlə satılır. 40 çıxılsın 6. Bu da nəyə bərabərdir? 34-ə. Aha. Sonraki məqam nə deyir? Alıcı 2 belə çaydan alarsa, deməli, bir çaydan 15% endirimlə 34 manatdırsa, 2 çaydan necə olacaq? Yəni, 2 vuraq 34 bərabərdir. 2 vuraq 34 8, 6, 68. Deməli, 2 çaydan 68 manata satılıb. Deyir, xəzinələrə 100 manat verərsə, qalıq nə qədər olur? 68 manatdır 2 dənə çaydan. Elə bir ki, siz də gedmişsiniz, 2 dənə çaydan alıb 100 manat vermişsiniz. Onda nə olacaq? 100 çıxılsın 68. Bu da bərabərdir 32. Deməli, xəzinədar satacaq sizə, yəni 32 manat pul qaytaracaq. Sonra 39 eynidir. 24 manat dəyər olan fırça 25% endirimdən satılır. 24-dən 25%-ni tapacaq. 24-dən həmin faizi çıxacaq. Deyir, 2 belə fırça alıb. Vurasıq 2-yə. Və 50 manat pul verib. 50-dən də həmin onu çıxacaq olacaq cavab. Vəssalam. Yəni, təşkilərini özüm etmirəm. Siz özünüz üzərində işləyərsiniz. 60% ispirt məhlulundan 20% götürüb yerinə həmin miqdarda su tökdülər. Alınan məhluldakı ispirtin faizlə miqdarını tapın. Aha, gəlin tapaq. Deməli,
60% ispirt məhlulundan 20% götürüb. Belə bir şeyle ispirt məhlulundan 20% götürüb. İspirt məhlulu deməli ispirt olsun. Bunun nəsini 40 nömrə. 40 nömrə ispirt məhlulu ispirt olsun. 200 25 su da olsun iqri. Aha. Aha. Deməli, gəlin belə bir şey elə. Burada spirti iki su iqri götürsə dəyişənlər çox olacaq və bizim həllimiz çətin keçəcək. Gəlin ümumi olaraq məhlulumuzu x götürək. Məhlulun özü olsun x. Deyir ki, x-in 60% ispirt məhlulu. 60% ümumiyyətlə bir şey yadınıza salın. 60% ispirt məhlulu deyirsə, demək məhlul 60% ispirtdir. Nicanı tapaq. X vurulsun 60 bölünsün 100. Bu da bərabərdir 0,6 x. Aha. Deməli, məhlulumuz x idi. Qolları ayırıraq. Yuxarıda yazaraq 0,6 x ispirt. 0,6 x ispirt isə təbii ki, cəmi məhlulu verməlidir də. 0,4 x də sudur. Aha, bu aydın məsələdir. İndi, deyir ki, məhlulundan 20% götürüb, ispirt məhlulundan götürmüşük də 20%. İspirt məhlulumuz nə qədərdir? 0,6 x-dir. 0,6 x-in 20%-ni tapaq. Deməli, 0,6 x vurulsun 20, bölünsün 100. Bərabərdir. Nə eləyir? Eləyir 0,12 qız. 0,12 qız eləyir. Bu yüzlər gedir. Burada qalır 5. 0,6-dan da 5 əvvəl. 0,12 qız. Deməli, bizim götürəcəyimiz ispirtin miqdarı 0,12 qız idi. Və 0,6 qız minus 0,12 qız. Bu da bərabərdir. Nəyə verəcək? 0,100-də deməli, necə eləyir? 0,100-də 8 x edəcək. Deməli, ispirtdən 20% götürəndən sonra olacaq. Deməli, yenə də qolları ayırırıq. Deməli, 0,16-dan 0,12-ni çıxanda da 0,100-də 48 x yenə də ispirt. Bu ispirti suyu yazın ki, qarışdırmayasınız. Sonra deyir ki, yerini həmin miqdarda su tökdülər. Aha, yuxarıda İlkində də burada suyumuz nə qədər? 0,4 x. İndi deyir ki, 0,4 x üzərinə deyir həmin miqdarda. Yəni 0,12 x qədər su tökdülər. 0,4-ün üstünə gəlir 0,12 nə eləyir? 0,52 x deyilir su. Aha. Aha, deməli 0,48 x və 0,52 x. Bunların da cəmi təbii ki, deyir ki, 20% götürüb yerinə su tökdülər də. İspirt götürüb yerinə su tökdülərsə, təbii ki, də məhlulun miqdarı dəyişməyəcək. Bir daha təkrar eləyirəm. Məhlulumuz x oldu. X-in 60% ispirtdir. Deməli, qalanı da sudur. Yəni 0,6 x ispirtsə 0,4 x sudur. Və bizə deyir ki, ispirtin 20%-ni götürmüşük. 0,6 x-in 20% olur, 0,12. Götürmüşük deyirsə çıxırıq. 0,6-dan 0,12-ni çıxırıq. Qalır 0,48 2 ispirt. Və deyir həmin miqdarda su tökdülər. Təbii ki, su suyun üzərinə gəlir, ispirt ispirt üzərinə gəlir və yaxud da su sudan çıxılır, ispirt də ispirtdən çıxılır. Aha. Deməli suyun da üzərinə, yəni 0,4 x-in üzərinə gəlir 0,12. Yəni burdan yazım bunu. 0,4 x üstə gəlir 0,12 2. Bərabər 0,52 x. Aha. İndi bizə nə deyir? Alınan məhlul. Alınan nə idi? Alınan buydu da. Alınan məhlul deyib o budur. Alınan məhluldakı ispirtin faizlə miqdarını. Alınan məhlul ispirtin faizlə miqdarı deyilsə, təbii ki, maddə bölək məhlul vuraq 100. Yəni, maddə 0,48 x bölünsün məhlulumuz x vurulsun 100. Təbii ki, buradan da x-lər gedəcək 0,48 vurulsun 100. Bu da bərabərdir 48-ə. Vəssalam, cavabımız da olur 48.
qədər sadə. Aha. 41, 40% spirt məhlundan 25% götürüb yeni həmin miqdarda su tökülür. Eyni yolda, eyni şeydir. Sadəcə olaraq rəqəmlər dəyişib. Vəssalam. Sinifdəki qızların sayını 50% artırdıqda onların sağ olanların sayının 6 nəfər çox. Qızların sayını 25% artırdıqda. Gəlin bunu addım addım edək. Deməli 42-ci misal. 42. Aha. Nə deyildi? Qızlar, ümumiyyətcə qızlar x götürək. Deməli, qızların sayı olsun x, oğlanların sayı olsun y. Aha, x, y. Qızların sayını 50% artırdıq. Ümumiyyətlə, bunu mən demişdim əvvəlki videomuzda. 50% artırıb azalma, deməmişəmsə də yenə deyim. Ümumiyyətlə, 50% artırma üstünə, yəni, gəl yazaq da ən yaxşısı. X-in 50%-ini tapaq. Bərabər də olur, nə 0,5 x. Artırma da deyir, x-in üstünə gəlir 0,5. X plus 0,5 x. Bərabər də 1,5 x. Deməli, 50% artıranda tənliyimizin biri olacaq nə? Olacaq deməli. 50% artırdıqda onların sayı, yəni qızların sayı 1,5 x bərabərdir. Oğlanların sayından 6 nəfər çox, yəni y+6. y+6. Tənliyimizin biri olacaq. İndi ikinci gedişə baxaq. Qızların sayını 25% artıraq. Qızların sayı nə idi? x, yəni x 25% artıraq. x^25 = 100. Bərabərdir 0,25 x. Artırmaq da deyir ki, üstünə gəlir. Daha təbii ki, x üstə gələk. 0,25 x. Bərabərdir 1,25 x. Aha. 25% artırandan sonra 1,25 x bərabərdir. Onların sayı, yəni qızların sayı oğlanların sayından 3 nəfər çoxdur. Oğlanların sayından 3 nəfər çoxdur. y+3 və s. Bunlar tərəf-tərəfə gəlin çıxaq. Tərəf-tərəfə çıxanda y-lər gedəcək, qalacaq 0,25 x bərabərdir 3-ə. Burdan da x nəyə bərabərdir? 0,25 12-yə. Aha. İndi gələk, qoyaq yerinə. Deməli, 1,5-i yazıq, 10-da 15 kimi. 10-da 15 vuraq, 12 bərabərdir. y+6. Bununla bu gedir, 10-dan 12 kişiyə gedir. 5, 6, 15-lə 5, 3. 18 bərabərdir y+6, y də bərabərdir 12. Aha, deməli, y-imiz doldu 12, x-imiz doldu 12, yəni oğlanlar və qızların sayı bərabər edilmiş. Ümumi şagirdlər soruşur deyə, ümumi şagirdlərin sayı x+y bərabərdir 12+12, o da bərabərdir 24-ə. Cavabımız dolur 24. Vəssalam. Sonra 43 sinifdəki qız şagirdlərin sayı 30% eyni şeydir. Sinifdə şagirdlərin sayı 43 eyni şeydir. 42 yazım 40 sözünüz yazarsınız. Sonra keçək 44-ə. 44 uyğunluqdur. Gəlin onu mən ekrana yerləşdirim, sonra baxaq. Deməli P bərabərdir ona. Birinci nədir? 20 ədədi P faiz artarsa, yəni 20 ədədi 10 faiz artarsa, 20-nin 10 faizini tapaq, 20 vuraq 10, bölək 100, bərabərdir 2. 10 faiz artırmaq üstünə gəlməkdir, 20+2, bərabərdir 22. Deməli, birinci cavabımız oldu 22, keçək. İkinci də görək bizə nə deyir. İkincidə 30 ədədi P faiz azalarsa, 30, P-miz 10-da da, vur 10, böl 100, bu da bərabərdir nə eləyir? 3. Aha, üzr istəyirəm.
Deməli, azaldır dediyinə görə çıxırıq. 30 çıxılsın 3 bərabərdir 27-yə. Deməli, ikinci addı, ikinci doldu 27. Üçüncü də nədir? P faizi 30 olan ədəd. Üçüncünü də buradan yazıq. Üçüncü. P faizi, yəni 10 faizi neçə olan 30 olan ədəd. Bu necə tapırdıq? 30 vuraq 100. Bölək 10. Bunlar gedir bərabərdir. Bərabərdir 300. Deməli sonuncu da oldu 300. Bu da oldu 300. İndi gəlin uyğunluğu tapaq. Görək uyğunluqda bizə nə deyir. 1 1 2 3 Deməli birinci nə idi? 22 almışdı. 22 də hardadır? 1-ə C. Aha. İkinci P ədədi ikincidə nə almışdıq? 27. 27 hardadır? B-də. Üçüncü nə almışdı? 300 olur D-də. C, B, D. Bəs tamam. Bu da belə. Deməli keçək növbəti misalımızın hər birinə. Növbəti misalımız baxaq görək nədir? 45 eynisidir, P faizi artıq azaltmaqdır. 46. 46-ı gəlin yerləşdirmək. Bəzi misalları ekrana yerləşdirəcəm, bəzilərini kitabdan baxıb da başa düşəcək. Sadəcə qarışıqlıq olmasın deyə ekrana yerləşdirirəm. Deməli, ispirt məhlulları üçün deyir uyğunluğu müəyyən edin. Gəlin birinci variantlarda A ilə B-ni biz tətbiq edəcəyik. Bir dənə birinci, üçüncü tərbisini tətbiq edəcəyik. Yəni, burada deyir 60 qram su biraz uzun olacaq, amma yenə də həll edəcəyik. Yəni, problemi yoxdur. Aha. 30 qram, 30 faizli 300 qram duz məhlulu. Daha doğrusu 40 faizli 300 qram duz məhlulu. Nə deməkdir? Gəlin tapaq. Görək, bu nə deməkdir? Deməli, burada yazaq birinci. Birinci. 300 qram 30 faizli duz məhlulu. Nə deməkdir? 300-ün 40 faizi duzdur. 300 vurulsun 40 bölək 100. Bununla bu gedir. Bu gedir. Qalır 120. Aha. Deməli 300 qramdır. 300-ün 120-si spirtdir. 120-si spirt isə deməli 180-i da sudur. İndi gəlin mən bunu sileyim. Bu bizə daha ehtiyac deyil. Aha. İndi bizə deyir ki, 60 qram su əlavə etsək, 3-də 1 spirt olar. Gəlin 60 qram su əlavə edək. Mən həmişə demişəm, məhlul məsələnin izahında yenə deyirəm. Həmişə su suyun üzərinə gəlir, spirt spirtin üzərinə gəlir. 60 qram su əlavə edək. Yenə də ayıraq. 60 qram su. Spirt olduğu kimi qalsın. 60 qram su əlavə edək. 180. Üstə gələk 60. Aha. Deməli, ümumi məhlulumuza da 60 qram əlavə edək. Təbii ki. Nə olur? 360. 360. Aha. İndi deyək ki, 3-də 1 A variantına uyğun deyirəm. 3-də 1 spirtdir. Görək, 3-də 1 həqiqətən spirtdir mi? Spirt bölünsün ümumi 360 bərabərdir, bərabərdir. Aha, deməli 3-də 1 alanda, bəli. 3-də 1 spirt imiş. 60 qram su əlavə olanda 3-də 1 spirt olurmuş. Deməli, 1-ə uyğun oldu A. Keçdik. Sonra. Məhlulun özü qədər əlavəsi B variantını yoxlayaq. Bəlkə B variantı 1-ə uyğun gəldi. O, əgər bir, A və B 1-ə uyğun gəldisə, ikinci və üçüncü də heç A və B-ni yoxlamağa ehtiyac qalmayacaq. Məhlulun özü qədər su əlavəsi. Məhlulun özü nədir? Yəni 300 qramdır da. Bir 300 qram su əlavə edirik. Baxın, diqqətlə fikir verin. 300 qramı bura əlavə edirik. Ha. Yəni, sonradan bura əlavə eləmirik. Diqqət edin.
Gəlin indi əlavə edək 300 qram su əlavə edək. 300 qram nədir? Yəni məhlulun özü qədər su. Məhlulun özü 300 qram idi. Təbii ki, su əlavə etsək də su suyun üzərinə gələcək də. Aha. 120 spirt olduğu kimi qalsın. 300-ün üstündə 180 gələndə edir 480 təbii ki. 480 su. Və ümumi 300 idi. 300 qram da məhlulun üzərinə gələndə o da 600. Deyir 20% məhlul alınır. Məhlul faizə miqdarı necə tapırdıq? Maddə böl məhlul vuraq 100. Yəni maddə 120 bölək məhlul 600 vurulsun 100. Bunlar gedir bərabərdir. 120-ni də 6-ya böləndə düşür 20. Aha, bəli. 20% məhlul alındı. Deməli, ikinciyə də nə uyğun gəldi? Daha doğrusu, birinciyə həm A uyğun gəldi, həm də B uyğun gəldi. Aha. Əla. İndi gəlin ikinciyə baxaq. Bu oldu birinci, bu da olsun ikinci. Bu da olsun ikinci. İkinci də nə deyir bizə? 35%-li 400 qram məhlul. 35%-li 400 qram məhlul. 400 qramın 35%-ni tapaq. 400 vurulsun 35 bölünsün 100. Bərabərdir. Gedir 20, 4, 4, 3, 13, 13, 14, 140 deməli. 140 spirtdir. 260-ı da sudur. Aha. İndi baxaq variantlara görək variantlarda nə deyir. Demə 140 spirt 260 su. 140 qram spirt C variantına baxın. Deyir 140 qram spirt var. Deməli 2-yə uyğun gələcək C variantı. Sonra baxaq 3-cüyə. Demə onu silim. Biraz səliqəli olsun da burada. Aha. İndi gəlin baxaq 3-cüyə. 3-cünü də fərqli rənglə eləyim ki, aləm dəyməsin bir-birinə. 3-cüyə baxaq. 3-cüdə nə deyir bizə? 80%-li 500 qram məhlul. 80%-li 500 qram məhlul. Yəni 500-ün 80% məhluldur. Daha doğrusu spirtdir 500. Vuraq 80 bölünsün 100. 5 dəfə 8-in 4400. Aha. Deməli. Ümumi 500 qram idi. 500 qram. Bizə də deyir ki, 80% spirtdir. 80% tapdıq, yəni 400-ü spirtdir. Spirtdir. Onda 100 qramı da sudur. Sudur. Yenə də bunu silim. Sildik. Aha, indi görürsünüz, spirt sudan 4 dəfə çoxdur. Bizə də nə deyirdi? Tərkibində spirt sudan 4 dəfə çoxdur. D variantına baxır. Deməli, 3-ə də uyğun gələcək D variantı. Üçə də uyğun gələcək D variantı. Deməli, bir dənə də açıq yazım burada. Birə uyğun gəldi A, B. İkiyə uyğun gəldi C. Üçə də uyğun gəldi D. Və səlam. Bu da belə. Belə bir formada eləyim. Ola bilər, çəkib götürmək istəyərsiniz. Faydalanarsınız. Buyurun. Sonra. Keçək növbəti misalımızın həllinə. Növbəti misalımız da uyğunluqdur. Nədir? 300 qram 20% duz məhlulu üçün uyğunluğu müəyyən edin. Gəlin əvvəlcə 200 qram 20% duz məhlulu görək nə idi bu? 300 qram 20% duz. 300-dür. 300-ün 20%-ni tapaq aşağıda. 300 vuru 20 böl 100. Nə eləyir? 60. Yəni 60 qram duz. Daha duz. Duz. 240 qram su. Yenə də bu hesablamanı silim. Mhm. 300 qram 60 duz, 240 su. İndi gəl bizə deyiləni edək. Gəlin bizə deyiləni edək. 100 qram su əlavə edək. 100 qram su əlavə edək. Birinci.
Birinci. 100 gram su əlavə edək. Nə olacaq? 240-ın üzərinə gələcək, daha 100. Çünki nə demişdi, su suyun üzərinə gəlir, 60 gram olduğu kimi qalacaq. Və cəmisi də nə edəcək? 100 gram sudursa 400 gram. 400 gram məhvulumuz olacaq. Aha, əla, gözəl. İndi görürsünüz A, B, C-də nə deyil, məhlul. Faizlə məhlulun tapılmasını istəyir. Ona görə də gəlin faizlə miqdarını tapaq. Necə tapırdıq? 60 maddə bölək məhlul vuraq 100. Bərabərdir 15. Deməli, birincidə 15 faizli məhlul alındı. 15 faizli məhlul haradadır? Deməli, bir uyğun görəcək B variantı. Aha. Baxaq, məhlulda 160 qram duz var. Xeyr, məhlulda 120 qram duz var. Xeyr. Deməli, D və C hələ ki uyğun deyil. İndi gəlin ikinciyə baxaq. İkincidə nə deyir? İkincidə 100 qram duz əlavə edirik. Yenə də məhlulumuz 300-dür. Daha doğrusu, məhlulumuz dəyişmir. Əvvəldə veriləndir. Deyir ki, 100 qram duz. 60-ın üstünə gələcək də 100, yəni 60 üstə gələk 100. Aşağıda da, yəni 240 qram su olduğu kimi qalacaq. Və bu da təbii ki, olacaq yenə 400. İndi bunu yenə də faizli miqdarını tapırıq. Bunu qəbul edir. Bərabərdir 120. 120 duz, bu da 240 su. Aha, gəlin tapaq indi. 120 maddə bölək məhlul vurulsun 100. Mən bu ikisi gedir, 124 olur 30. Deməli, ikincidə 30%-də məhlul alanda 120 qramda duz var. Daha doğrusu 160 qramda, yox, 160 qramda, bu mənə 120 yazmışam bura. 160 qram duz. Aha. Deməli, ikincidə 160 qram duz 30%-li məhlul alındı. İkincidə nədir? Deməli, 2-yə uyğun gələcək nə? D. Həm də nə qədər məhlul alındı? 30%-li məhlul alındı. 30% hardadır? 30%-li məhlul alınır A variantındadır. İndi elə burada da baxaq üçüncüyə. Üçüncüdə nədir? 40 qram duz 60 qram 40 qram su 60 qram duz 60 üstə gəlinsin. Yəni burada üstünə gəlirik də. 40 qram su 60 qram duz 60 üstə gəl 60 duz və 40 qram da su 240 üstə gəlinsin 40. Bu da nə eləyir? 60-60, 120, 280. 280. Bu da ümumi məhlulumuzu verdiyinə görə, ümumi məhlulumuz da olacaq cəmiyyətdə, yəni 400. İndi gəl burada deyir ki, nəyi tapırıqdır burada? Burada texniki səhvə yol vermişəm, ona görə deyirəm ki, alınmır. Burada 120 yox, 160 olmalıdır. Buna diqqət edin. Yəni, maddə də, yəni bu bölək, bu 160 bölək, bu da olur 40. Onda ikincidə 40%-li məhlul alınırsa, ikinciyə uyğun gələcək nə? C variantı. D olur kimi qalacaqdır. 160 qram duz var. İkinciyə uyğun gələcək nə? Demək, 40%-li məhlul C variantı. D, C.
DC. Sonra indi hə sonuncu addımımızı da hesablayaq. 120 qram deməli duz oldu. Duz. Duz. İndi gəlin burada da faiz miqdarını hesablayaq. Görək nə olacaq? 120 bölünsün 400 vurax 100. Bu da bərabərdir. Bu da gedir bərabərdir 30%-li. Bizə də deyir 30%-li hansı variantdadır? A variantında. Deməli 3-ə də uyğun gələcək A. 3-ə də uyğun gələcək A. Və Y variantına baxın. Deyir 120 qram duz var. Görürsünüz 120 qram duz var. Həm də uyğun gələcək A, həm də Y. Vəssalam. Belə. Yəni bir daha ümumiləşdirmə aparam burada. Deməli, 1-ə 1-ə uyğun gəldi B, 2-yə uyğun gəldi C, D, 3-ə də uyğun gəldi A və Y. 3-ə də uyğun gəldi A və Y. A və Y. Vəssalam, belə. B, C, D, A, Y. Yəni imtahanda düşsə, indi mən burada biraz lövhə də çətindir. O yan bu yan. Yəni çevirirəm, ona görə biraz vaxt çox gedir. Amma inanın ki, imtahanda düşsə bu, yəni bəxtiniz gətirir. Çünki çox ağır tipli deyil. Sadəcə olaraq, burada bir şey bilin. Faizlə miqdarı deyəndə, maddə böl məhlul vur 100. Su əlavə edəndə, su suyun üzərinə, duz duzun üzərinə əlavə olur. Və yaxud da su sudan çıxılır, duz duzdan çıxılır. Və sələn. 48-ci misal, 48-ci uyğunluq eyni tipdir. Aha, gəldi. Ətraflı yazılı cavab tələb olunan tapşırıqlar. 49. Baxaq, mətbə 2 gündə alınan kağızın 60%-ni işlədibdir. İkinci gün, birinci günə nisbətən 4 dəfdə çox kağız işlədibdir. Birinci gün 2-si işlədibsə, ikinci gün nədir? İkinci günə 4 dəfə çox, yəni 4-2 kağız işlədib. 10 ton kağız alındığı məlumsə, mətbə birinci gün neçə ton kağız işlədib? Aha, 2 gündə kağızın 60%-ni işlədib. 10 ton kağızdır. 2 gündə 60%-ni işlədibsə, onun 60%-ı var. 10 ton da ümumi. 10 vurax 60 bölü 100. Bərabərdir 6. Deməli, 2-ci gün, 1-ci gün 4 dəfə çox işlədibdir. Deməli, ümumi olaraq 2 gündə 60% işlədibdir. Yəni 6 ton işlədibdir. Bizə də deyir ki, 2-ci gün, 1-ci günə nisbətən 4 dəfə çox işlədib. Yəni, bunların cəmi 2 gündə işlənilən kağızdır. Yəni, bunlar deyəndə nəyə nəzər tuturam? X-dən 4, 2. Aha. 2, 3-də gəl 4, 2. Bərabərdir 6. X-də bərabərdir 1, tamamda 2. Mətbə 1-ci gün neçə kağız işlədib? 1-ci gün X-dən əvəz elədiyimizə görə elə aldığımız cavab olacaq cavab. Yəni, aldığımız 1-12 olacaq cavab. Aha. Keçək. Məktəbdə 51 nömrəli tapşırıq. Məktəbdə 2 gün ərzində keçirilən iməcilikdə şagirdlərin 80% iştirak edib. 2-ci gün iməcilikdə iştirak edənlərin sayı 1-ci günə nisbətən 2 dəfə çoxdur. Məktəbdə 4 şagirdin təhsil aldığı məlumdursa, 1-ci gün iməcilikdə neçə şagird iştirak edib? 2 gün ərzində məktəbdə 80%. 2-ci gün iməcilikdə 1-ci günə nisbətən 2 dəfə çoxdur. Deməli, birinci gün, ikinci gün iməcilikdə iştirak edən şagirdlərin sayı birinci günə nisbətən 2 dəfə çoxdur. Deməli, birinci gün X isə, ikinci gün deyir 2 dəfə çoxdur. İkinci gün 2 dəfə çoxdur, yəni 2 X. Aha. Və deyir, 2 gün ərzində iməcilikdə 80 nəfər iştirak edib. 480 şagirddir. 480-ın 80% iştirak edib. Yəni, 480-ın 80%, 80% iştirak edib. Bölünsün 100. Bunlar gedir.
64, 6 yarda 32, 38, 384. Aha. Deməli, deməli 2 gün ərzində 384 nəfər iştirak edibdir. Və birinci gün 2, ikinci gün 2 kişi olduğuna görə bunların cəmi 384 nəfərdir. Yəni birinci, ikinci gün 80% iştirak edibsə, ikinci gün ərzində də deyək ki, birinci gün x-dir, yəni ikinci gündə ikinci gün birinci gündəkindən 2 dəfə çoxdur. x plus 2x. Yəni 3x 84, 384-dür. x ilə bərabərdir 1 2 8 128. Birinci gün məclisdə nə qədərdir? 128 nəfər birinci gün məclisdə iştirak edib. Əslanım, 52 eynisidir. Keçdik 53-ə. 53-ə. 20 qram 30% spirt məhlulu ilə 20 qram. Burada şəkil məkil var, burada şəkillər falan ehtiyac. Sadəcə o şəkil formal xarakteri daşıyır. Şərti oxuyun. 20 qram 30% spirt məhlulu. 53. 53. 20 qram 30% spirt məhlulu. 20 qram spirtimiz var, şaxələndi. 30% spirt. 30 bırak. Yox. 20 qramın 30% spirtdir. 20 qram 30 bölünsün 100. Bunu hər dəfə yazıram ki, asan olsun. Artıq növbəti misallarda yazmayacağım. Necə tapıldığını. Çünki artıq bilirsiniz. 20-nin 30% elədi 6. 30% spirt məhluludur. Deməli, 6-sı spirtdir. Uyğun olaraq 14-ü də olur su. Çünki cəmisi 20 verməlidir. 20 qram 30% spirt, 30 qram. Sonra deyil, 30 qram 20%-dir. Ümumi 30 qramdır məhlulumuz. 30 qramın 20% spirtdir. 30-un 20%-ni tapırıq. Elə deyil, burada tapırıq. Sadəcə yeri dəyişibdir. 30 vuru 20 bölürüz. Yəni 6. 6 spirt. Spirt. Sonra 6 spirtsə təbii ki, uyğun olaraq 24-ü də sudur. Nə deyir? Qarışdırdıqda. Təbii ki, yenə deyirəm, qarışdırırıqsa spirt spirtin üstünə gəlir. Su suyun üzərinə gəlir. Məhlul məhlulun üzərinə gəlir. Qarışdırdıqda nə alınacaq? 50 6 üstünə 6 12 38. Deməli bu oldu duz. Bu oldu su. Daha doğrusu duz yox, spirt. Duz, spirt çox da önəmi yoxdur. Sadəcə olaraq şərtli spirt verib də biz spirt qeyd edirik. Spirt. Spirtin faizlə miqdarı. Spirtin faizlə miqdarı maddə bölünsün məhlul. Buraq 100. Da bərabərdir. 24-ə. Deməli, spirtin faizlə miqdarı olur 24. Aha, 54 eyni tiplisidir. Fərqli bir şey yoxdur. Aha, keçdi 55-ə. Sıfırdan fərqli P faizi ilə Q faizinin cəmi bu ədədin 0.7 hissəsinə, həmin ədədin P faizi ilə Q faizinin fərqi isə bu ədədin 0.1 hissəsinə bərabərdir. P vuraq Q hasilini tapın. Gəlin tapaq. Sıfırdan fərqli ədəd. Sıfırdan fərqli ədədin gəlin A götürək. Ədədimiz olsun 2-iz A fərqə X götürək. 2-iz. 2-iz. P faizi ilə Q faizinin cəmi. X-in P faizi nədir? X-in P faizi. 2-iz vurulsun P bölək 100. P faizi Q faizinin cəmi x vurursun Q bölünsün 100. Bu ədədin 0.7 hissəsinə bərabərdir. Bu ədədini yəni x-i nəzərdə tutur. X-in də 0.7 hissəsi olacaq onda 7 x-ə.
Aha. Bir tənliyimiz olur bu. Həmin ədədin P faizi ilə, həmin ədədin, yəni x-in P faizi ilə P vurursun, x bölünsün 100. Q faizinin fərqi. X vurursun, Q bölünsün 100. Bərabərdir. Bu ədədin 10'da 1'inə. 10'da 1, 2. İndi. Bizə nə deyir? Bizə nə deyirdi? P vur Q hasilini tapın. Aha. İndi gəlin görək. Bunlar tərəf-tərəfə toplayaq. Görək, gəl birinci 100'ə vuraq, sadələşdirək. 100'ə vurub sadələşdirəndə olacaq. P 2 üstə gəlinsin. Q 2 bərabərdir. 72. Yəni bunu 100'ə vurduq da. 100'ə vuranda bununla bu gedir. 10, 72. Aha. Aşağıdan da vuraq. P 2 minus Q 2 bərabərdir. 12'sə. 12'sə. Aha. Tərəf-tərəfə toplayaq. Tərəf-tərəfə toplayaq. Olacaq 2 P 2 bərabərdir. QX istər islah gedəcək 72 üçün 82. 82. Baxın, burada X'in X bərabərdir 0 halı doğrudur. Biz burada əslində bizə deməsəydi ki 0-dan fərqlidir, biz burada X-ləri X-ə apara bilməzdik. Amma 0-dan fərqli dediyinə görə biz konkret bilirik ki burada X 0 ola bilməz. Ona görə X-lər gedir. Qalır 2 P bərabərdir 80. P bərabərdir 40. P'mizi tapdıq 40. P tapdıq 40. İndi gəlin Q'nü tapaq. Q'nü tapaq. Deyib burada qoyaq yerinə. Harada qoyaq yerinə? Asan olsun. Burada qoya bilərik də yerinə. Və burada da qoya bilərik. Amma daha sadələşmiş formada yerinə qoyaq. Deməli, yerinə qoyaq. Görək nə alınacaq. Nə alınacaq. 40. 40 2 plus Q 2 bərabərdir 72. 0-dan fərq edəcəyinə görə hər tərəfini x-ə bölə bilərik. 40 plus Q bərabərdir 70. Buradan da alınır Q bərabərdir 30. Aha. Q vurulsun P bərabərdir 120-yə. Bəsən. 120 yox, daha doğrusu 1200 yazaq bunu aydın şəkildə. Q-müz nədir? 30 vurulsun. P-müz nədir? 40. Bərabərdir. 12 yanında 2 sıfır. 1200. Bəli, cavabımız da olur. 1200. Məsələn. Aha, 55-56. Keçdik 57. Cədvəldə 1-2-3-cü qablarda olan duz məhlulları verilmişdir. Bu məhlullar başqa bir qaba töküb qarışdırdıqda. Baxın. Burada bax, burada 53-nə neynidir? Qablar verilir. Birinci, ikinci, üçüncü qablar verilir. Məhlul 80 qramdır, 90% spirtdir. 30% spirtdir, 50 qram 30, duz məhlullarının miqdarı və duzun faiz göstəriciləri verilir. Yəni, 80 qram 90% spirtdir, 70 qram 30% spirtdir, 50 qram 30% spirtdir. Bu məhlullar başqa bir qaba töküb qarışdırdıqda alınan yeni məhlul. Üçün də bir qaba töküb qarışdırasınız. Məhlulları bir qarışdırasınız. Duzu bir qarışdırasınız. Suyu bir qarışdırasınız. Yeni məhlula neçə faiz duz olar? Vəssalam. Bayaqda kimi maddə böl məhlul vur 100. 57, 58 eyni tip, 53 tipdədir. Sadəcə burada bayaqda 2 qab idi. 53-də, 58-dən 57-dir 3 qabı. Fərqi yoxdur. İstəyir 10 qabı olsun. Məhlul bir qarışacaq. Duz bir qarışacaq. Su bir qarışacaq. Aha. Keçdik. Diaqramda birinci və ikinci qablarda olan duz məhlulları verilmişdir. Duz və suyun miqdarları verilmişdir. Bu məhlulda bir qaba töküb qarışdırdıqda alınan yeni məhluldakı duzun faizini tapın. Birinci və ikinci qabda duz məhlullarına verilmiş duz və suyun miqdarı. Aha, birinci qaba baxın. Şəkilə baxın. Da, mən bura götürmürəm. Biraz özünüz də işləyin üzərində. Hazır verməyim. Birinci və ikinci qab. Birinci qabımızı götürək. Olsun. Bu əslində 59 deyin. Sadəcə 59-u eləyim də. Birinci qabımız, bu olsun ikinci qabımız. Diqqətlə baxın. Birinci qabda nədir? 90% duzdur.
90 duz məhulları verilmişdir. Məhul miqdar 90 qramı duzdur birinci də. Deməli bir qaba töküb qarışdırırıq. Bir qaba töküb qarışdırırıq. Deməli, birinci qabda duz 90 duzdur. Birinci qabda 90 qram duz. Su 120 qram su. 120 qram su. Aha. İkinci qabda baxın 90 qram duz yenidir. Duzun qiymət miqdarı dəyişmir. Duz 180 qram su. 180 qram su. Bir qaba töküb qarışdırırıq. Bir qaba töküb qarışdırırıq. Yenilmətdə duzun faizini tapır. Bunları da qarışdırır. Bunları da qarışdırırıq. Qarışdıranda nə olacaq? Deməli 90-90 180 duz. Aha. 180-200-0-0-1-2-3 su. Və bunların cəmi nəyi verəcək? 480 məhlulu verəcək. Aha. 480 məhlulu verəcək. İndi bizə deyək ki, yeni məhlulu duzun faizini tapın. Yenə də eyni qayda. Maddə bölünsün məhlul. Vuraq 100. Aha. Bundan bu gedir. Bu da bərabərdir. 1800/48 bərabərdir. Gəlin bölək görək nə düşür. 1800/48. 3/8 = 24. 2/3 = 14. 6, 7, 3. 360/7 = 48. 4 + 28 = 32. 2, 3, 5. Aha. Deməli, burada sona yaxın biraz yorğunçluqdan görə texnik səhvlərə yol verirəm, üzr istəyirəm. Deməli, necə olacaq? 56, 5, 32, 33, 4, 24, 5, 4, 24, 0. Deməli, cavabımız olur nə? 37, tamamda 5, vəssalam. 60 eyni qaydadır. 60 özü bizə hesablayarsınız. 61-ə baxaq. Turizm şirkəti müəyyən sayda turist qrupunun 60% hava şarı ilə 45% motosiklet ilə gəzinti üçün bilet satdı. Bütün turistlərin ən azı bir bilet aldığını və 3 turistin hər iki əyləncə növünü bir bilet aldığını bilərək turistlərin ümumi sayını tapın. Gəlin tapaq da turistlərin ümumi sayını nə alır? Deməli, 61. 60% hava şarıdır, 45% nə olur bu? 105%. 45% motosiklet. Deməli, biz adətən demişik ki, 100% olmalıdır. Burada 5% əskikdir. Daha doğrusu, artıqdır. 105 çıxılsın 100, bərabərdir 5-ə. 5% artıqdır. Deməli, 5% hər ikisində iştirak edəndir. Hər ikisində iştirak edən. Bizə dedik ki, bütün turistlərin ən azı bir bilet aldığını düşünərik. 3 turistin hər iki əyləncə növünü aldığını da turistin ümumi sayını tapın. Deməli, 5% turist hər ikisindədir. 5% turist. Bizə dedik ki, hər iki əyləncə növünə bilet, 3 turist hər iki əyləncə növünə bilet alsa. Deməli, 5% də hər ikisi. 5% olduğunu 3 turist. Ümumi turistlərin sayı 100%-dir. 100% uyğundur x. X də bərabərdir 100 vurulsun 300 bölünsün 5-ə.
Bu da bərabərdir 60. Vəssalam. Deməli onun sağ olur 60. Sonra İki yeşikdə satılan 440 kg meyvənin 20% almadır. Birinci yeşikdə 8 kg alma. İki yeşikdə satılan 440 kg meyvənin. Deməli, iki yeşikdən iki yeşik götürək. 63. İki yeşikdə satılan. Deməli, bu olsun birinci yeşik. Birinci yeşik. Bu da olsun ikinci yeşik. 2 eşitdə birinci də olsun x kiloqram, ikinci də olsun y kiloqram. Ümumi 440 kiloqram meyvənin 2 eşitdə isə meyvə 20% almadır. Yəni x plus y bərabərdir 440-a. Aha. Deməli, birinci meyvənin 20% almadır. Birinci yeşikdə 8% almadı. Birinci yeşikdə 8% almadısa 0,8 x. İkinci yeşikdə 30% alma satılıbdır. İkinci yeşikdə 0,3 y. Aha. Ümumilikdə deməli bunların cəmi, yəni 0,8 x üstə gələk 0,3 y. Bunların cəmi 2 meyvə, yəni 2 yeşikdə satılan meyvədir. Nə deyir 20% satılıbdır da. 440-ın 20%-ni tapaq. 0-lar gedir bərabərdir. 88. Aha. Deməli, cəmisi 88 satılıb. Ümumi olaraq meyvələrin cəmidə nədir? 440-dır. Aha. Gəlin bunu hesablayaq. Mən vergüllə işləməkdən heç xoşum gəlmir və sizə də məsləhət görmürəm. Ona görə yuxarının hər tərəfin gəlin. Burada x olmalıdır. Yuxarının hər tərəfini vuraq 100-ə. 8 x üstə gələk. 3 y bərabərdir 88 yanında 2 0. Yəni 8800. Və aşağını da vuraq 8-ə. 8 x üstə gəlsin. 8 y bərabərdir 3520. 3520. Aha, tərəf-tərəfə çıxanda x tərk edəcək, qalacaq. Bu 30 olmalıdır. 30 y. Aha, tərəf-tərəfə çıxanda olacaq 22 y bərabərdir 5000. Yəni çıxanda olur 5280. Y-də bərabərdir 240-a. Y bərabərdir 240, onda burada yerinə qoyanda x-də bərabərdir 200-ə. Bizə nə deyir? 2 yeşikdə neçə ikinci yeşikdə neçə kiloqram meyvə satılır? İkinci yeşikdə satılan meyvəni biz nə götürmüşdük? İkinci yeşikdə 0,3 y satılmışdı da, düzdür mü? İkinci yeşikdə neçə kiloqram meyvə satılıbdı? Deməli, ikinci yeşikdə də 0,3 y vurulsun. Ümumi y ikinci yeşikdə olan meyvədir. Bizə də demişdi ki, ikinci yeşikdə 30% satılıbdı almanın. İkinci yeşikdə yeşikdən 30% alma satılıb. Bizə nə deyir? İkinci yeşikdə neçə kiloqram meyvə satılıb? Yəni 0,3 vur y bərabərdir 10.3 vuraq 240 sıfırlar gedişdə 4-ün 12 bir yazdaş 72. Aha, deməli ikinci yeşikdə 72 kiloqram meyvə satılıb. Hə. İndi keçək 64-ə. Altı və gavalı olan iki yeşikdə bərabər miqdarda gavalı var. Birinci yeşikdə gavalın 16%, ikinci yeşikdə gavalın 40%, 30% satılıb. Satılan 400. Yenə də eyni tipdir. Edək mi bunu? Gəlin edək. Sadəcə burada deyir, bərabər miqdardadır. Bərabər miqdardadır. 64. Tənliyin quracam özünüz edərsiniz. 6 və gavalı keçə bərabər miqdarda gavalı var. Birinci yeşikdəki gavalın 16% yox. Bu fərqlidir bu. Bu fərqlidir.
Bərabər miqdarda gavalı. Birinci yeşikdə gavalı 16%, ikinci yeşikdəki gavalının 30% satılmışdır.